müəllim olmağa və sertifikasiyaya hazırlaşan namizədlər, həmçinin abituriyentlər, mən Günel Əliyeva. Ədəbiyyatdan bu dəfə yenə də olduqca vacib əsərlərdən biri, xüsusən də Təhsil Nazirliyinin müəllimlərin işə qəbulu imtahanı üzrə sınaq qiymətləndirilməsində ən çox düşən suallardan, mövzulardan olan, yəni testlərdə çox rast gəldiyimiz Süleyman Sani Axundovun Nureddin əsərinin məzmununu sizə təqdim edəcəm. Yəni bir daha qeyd edirəm, mən bu məzmunla bağlı videolarda əsər haqqında oxuyuram, yəni danışıram, yəni vacib yerlərin qeyd edirəm, amma təhlil videoları ayrı olacaq. Yəni çünki təhlil videolarında belə deyim də öz münasibətimi, yəni daha doğrusu yəni əsərdən çıxan təhlili ifadə edəcəm geniş şəkildə. Yəni bir də bunu məzmun videosuna əlavə eləsəm çox uzun olar və videolar uzun olanda da, geniş olanda da daha doğrusu gec yüklənir. Ona görə də elə məzmunundan danışacağım Nureddin əsərinin bu videoda. Beləliklə başladıq. Nureddin Süleyman Sani Axundov. Müəllifi kimdir? Süleyman Sani Axundov. Bir daha qeyd edirəm. Diqqətlə dinləyirsiniz, vacib məqamları, adları, obrazları yazacaqsınız. Yenə də əlbəttə ki, nəzərinizə çatdıracaq. Deməli, Qafqazda Hacı Nəsir adlı bir tacir sakinidir. Kim? Hacı Nəsir harda? Qafqazda. Yəni, belə başlayır ki, Qafqazda Hacı Nəsir adlı bir tacir sakinidir. Bu tacirin Həlimə adlı arvadı. Deməli, Hacı Nəsirin arvadı kim idi? Həlimə, bunu da bir yerə yazırsınız. Həlimə adlı arvadı camalda gözəl olduğu kimi, yəni üzdə görkəmdə gözəl olduğu kimi, xasiyyətdə də gözəldir. Bu arvadın dünyada övladsızlıqdan başqa bir qəm qüssəsi yox idi. Yəni, həm camalda gözəl idi, həm xasiyyətdə gözəl idi, bir dənə dərdi var idi, bu da övladsızlıq. Hacı Nəsir o gün oğlunun təvəllüdünü şadlıq edib, şəhərin fəqir füqarasına, yəni kasıb küsubuna pul və xörək payladı. Oğlunun adını Nureddin qoydular. Nə qoydular oğlunun adını? Nureddin, yəni əsərimizin əsas qəhrəmanı. Bir dəfə Hacı Nəsir oğlu üçün kibrit qutusu, yəni kibrit qutusu iriliyində bir Gülüstan kitabı gətirmişdi. Bax, bu da düşə bilər, Gülüstan kitabı gətirmişdi. Həlimə bu qəribə şeyi haradan aldığını soruşduqda Hacı Nəsir cavab verdi. Bir gün bazardan qayıdarkən bir nəfəri körpü üstündə ağlayan gördüm. Mən dayanıb bunun səbəbini soruşdum. Kişi dedi. Mən bir kasıb adamam. Əslim İranlıdır. Deməli, əldə xırdavat satmaqla 300 manat pul düzəldib, buraya gəldim ki, mal alıb aparam. Bir saat bundan qabaq pulumun hamısını cibimdən çıxartmışlar. Bu kişinin halına ürəyim yandı. Cibimdən 300 manat çıxarıb dedim. Al, kişi, bu sənin 300 manatın. Get mal al. Kəsbindən qalma. Qazanıb sonra pulumu qaytararsan. İndi isə balaca Nureddinimə dua et. Kişi əlimdən öpüb adımı və mənzilimi soruşdu və sevinə-sevinə çıxıb getdi. Axşam mənzilimdə çay içdiyim zaman həmin kişi içəri daxil olub, Hacı, sovqat üçün bundan əziz bir şey yoxdur deyə Gülüstan kitabını mənə uzatdı. Qoy mən rəhim tərəfindən sevgili övladınız Nureddinə Sədinin bu Gülüstan kitabı yadigar olsun. Bax, bunu qeyd edin, rəhim. Rəhim obrazı əsərdə, yəni adını çəkdiyimiz obrazlardan biri. Sonra dübarə razılıq edib getdi. Həlimə kitabı ipək parçaya tikib Nureddinin boynundan asdı. Nureddin böyüyüb 8 yaşına deməli, çatdı. Hacı Nəsir oğlunu məktəbə qoydu. Nureddin oxumaqda birinci şagirdidir. Bir dəfə Həlimə hamamdan çıxanda özünü soyuğa verib yorğan döşəyə düşdü. Hacı Nəsir bir neçə məşhur həkim gətirsə də onu sağalda bilmədi. O, Nureddin deyə-deyə vəfat etdi. Yəni, Həlimə vəfat edir. Nureddin deyə-deyə vəfat etdi. Anasının vəfatından sonra Nureddində böyük qəmginlik görünürdü. Ancaq bilgi ilə müəllimlərini heyrətə gətirirdi. Hacı Nəsir evlənmək fikrinə düşdü. O, qeyri şəhərdə sakin olan şəriki ilə hesab çəkməyə getmişdi. Bu şəhərin 20 versliyində olan kənddə Hacı Nəsirin İmamverdi adlı tanışı vardı. Bu İmamverdi adlı tanışını da, yəni adı da qeyd edirsiniz ki, bu da testlərdə qarşınıza çıxacaq. Deməli, İmamverdi onu necə qarşıladı? İmamverdi onu mehribanlıqla qarşıladı. Sonra üzünü qızına sarı tutub dedi.
Gülpəri. Gülpəri də İmamverdinin qızıdır. Yəni bu adda, bu obrazda çox yəni dizlərdə görəcəyiniz obrazlardandır. Gülpəri, yəni əsərin əsas obrazlarından biridir, adı çəkilən obrazlarından. Gülpəri, tez ol, nahar tədarük et, dedi İmamverdi. Yəni qızına. Hacı Nəsir deməli yola düşdü və yəni Hacı Nəsir yol gəl. Daha doğrusu Gülpəri tez ol, yəni tədarük et. Hacı Nəsir yol gəlib acdı deyir. Və Gülpəri qısa boylu, Gülpərini təsvir edib müəllif. Gülpəri qısa boylu, dolu əndamlı, qara buğdayı, bədxasiyyət, 23 yaşında bir qız idi. Deməli, dolu əndamlı, yəni balaca boy, belə deyim də, qısa boylu, qara buğdayı, bir də ki, bədxasiyyət, 23 yaşında bir qız idi. Onların uzun söhbətinin nəticəsi bu oldu ki, qəza Hacı Nəsiri dolaşdırıb İmamverdi ilə qohum etdi. İki gündən sonra Hacı Nəsir Gülpərini evinə arvad gətirdi. Yəni, Gülpərindən öncə onun arvadı kim idi Hacı Nəsirin? Həlimə xanımı idi, Həlimə. Amma sonradan yəni, Gülpərini evinə gətirir arvadının ölümündən sonra. Deməli, Gülpəri evdəkilərin hamısı ilə kobud rəftar eləyirdi. Yəni, bədxasiyyət onu təsvir eləyəndə də qeyd etdik. Müəllifin təbii ki, təsvirini söylədim. Deməli, Gülpəri evdəkilərin hamısı ilə kobud rəftar eləyir. Get-gedə onun zülmü artırdı. 10 ildən ziyadə, yəni 10 ildən artıq, Hacı Nəsirə xidmət edən bir nökər bu tövür rəftara daha davam edə bilməyib, qulluqdan çıxdı. Təsəvvürün ki, 10 ildən artıq, yəni Hacı Nəsirə qulluq eləyən adam belə bu rəftara dözə bilməyib çıxdı. Nurəddin olmasaydı, qulluqçu Bahar da çoxdan çıxıb gedərdi. Adı çəkilən obrazlardan biri də qulluqçu Bahardır ki, yəni o da Nurəddinə görə çıxıb getmir. Gülpərinin hər zülmünə davam edirdi, tək əli balaca Nurəddindən üzülməsin. Bir gün Nurəddin evə gec gəldikdə, Gülpəri hirslənib onu döyməyə başladı. Bu halda qəflətən Hacı Nəsir qapıdan içəri girdi və Nurəddini Gülpərinin əlindən alıb qeyzlənmiş dedi. Ay yaramaz, mən sənin kimi bir kasıb qızını dilənçilikdən qurtarıb özümə arvad etdim. Yəni, özümə arvad etdim ki, sən də o yaxşılığın əvəzində bir uşağa analıq edib qayğısını çəkəsən. Yoxsa onun üçün cəllad olasan, bundan sonra səni bu evdə bir gündə saxlamaram. Bunu deyib, Hacı Nəsir cəld bazara tərəf getdi. Bu ittifaqdan yarım saat keçməmişdi ki, Hacı Nəsirin dükanda ürəyi partlayıb vəfat etməsi xəbəri gəldi. Hacı Nəsirin üçü çıxan kimi Gülpəri Nurəddinin üzündən öpə-öpə əlinə pul verib dedi. Oğlum, daha dərsdən qalma, dur məktəbə get. Yol uzunu Nurəddin Gülpəri barədə fikir edirdi. Atam öləndən bəri Gülpəri mənimlə çox mehriban dolanır. Əvvəldən belə olsaydı, heç atamın da bağrı çatlayıb ölməzdi. Bu fikirdə ikən Nurəddin gəlib məktəbə çatdı. Gülpərinin belə dəyişməsinə səbəb Nurəddinin zənn etdiklərinin heç biri deyildi. Gülpəri yaxşı bilirdi ki, özünün övladsız olmasına görə Hacı Nəsirin cəmi, mal və dövləti tək Nurəddinə qalacaqdı və o da uşaq olduğundan hər ixtiyar qəyyum əlinə keçəcəkdi. İndi hiləgər qadın bu qəyyumluğu axtarırdı və məramına da çatdı. Nurəddin evlərinə qayıtdıqda Bahar onu əhvalatdan xəbərdar etdi, yəni köməkçi idi də Bahar. Nurəddin Gülpərinin dəyişməsini indi başa düşdü. Bahar dedi, qorxma, nə qədər ki sən sağsan, Gülpəri bir qəpiyə də əl vura bilməz və səni incidə bilməz. Çünki onda onu qəyyumluqdan çıxararlar. Nurəddinin səbirsizliklə gözlədiyi gün gəlib çatdı. Kəndə getməyə hazırlaşırdılar. 3 gün idi ki, Gülpəri səfərə yığışırdı. Gülpəri cəmi şeylərini sandıqlara doldurub, yəni nəyi varsa özü ilə aparmaq fikrində idi. Bahar ümid edirdi ki, Gülpəri onu da kəndə aparacaqdı. Lakin hər bir şey hazır olandan sonra Gülpəri ona dedi. Bahar, sən şəhərdə qalasısan, evi səndən başqa heç kəsə ümid olub qoya bilmərəm. Gülpəri bir neçə gün qabaq kağız vasitəsilə hansı gün çıxmalarını atasına məlum etmişdi. Lakin səfərin ikinci günü gəlib oraya çatdıqda, vağzaldan nə atasını və nə də bir tanış adam gördü.
Gülpərin nökəri Cəfəri göndərib, iki fayton tutdurdu. Kimi göndərdi Gülpəri? Nökəri, deməli, Cəfəri göndərib, Cəfəri. İki fayton tutdurdu. Faytonun birini nökər, birinə nökəri və şeyləri qoyub, o birinə də özü Nurəddinlə oturdu və qorxa-qorxa yola düşdü. Gülpərini qorxuya salan dağlar arasından və meşələr içindən keçən yollardır ki, onlarda çox vaxtı soyğunçuluq ittifak düşərdi. Meşənin qurtaracağına iki vers qalmış, bir atlı yaraqlı adam Cəfərin qabağını kəsdi. Dayan, tərpənmə, atdan düş, yoxsa odladım. Əmraslan ağa, atma mənəm. Əmraslan ağa, atma mənəm. Gülpəri, yəni bu səsi eşitcək, sevinib qışqırdı. Və deməli, Əmraslan, əmioğlu, sənsən, nə yaxşı gəldin, bəs atam hanı? Gərək fayton tutub qabağımıza gələ biləydi. Bilmirəm, kağızım gəlib çatmayıb ya başına bir iş gəlib. Əmraslan dedi. Mənim sizin, yəni Əmraslan obrazında qeyd eləyim. Mənim sizin gəlməyinizdən xəbərim olmamışdı. Özüm də evdən səhər çıxmışam. Yəqin əmimin indiyə kimi gəlib çıxmamağına səbəb körpünün sel aparması olmuşdu. Yəni belə düşünür. Sonra faytona minib Gülpəri ilə gizlin söhbətə başladı. Əmraslan İmamverdinin kiçik qardaşı Tanrıqulunun oğlu idi. Bax, bunu qeyd edirsiniz ki, Əmraslan kim idi? Əmraslan İmamverdinin, deməli, kiçik qardaşı Tanrıqulunun oğlu idi. İmamverdinin kiçik qardaşı Tanrıqulunun oğlu idi. Bundan başqa, deməli, Tanrıqulunun övladı olmamışdı. Ona görə valideyni Əmraslanı əzizləyib ərköyün böyütmüşdü. Belə tərbiyənin nəticəsi tezliklə ortaya çıxdı. Əmraslan 9 yaşına çatdıqda atası onu mollanın yanına oxumağa apardı. 3 gündən sonra Əmraslan məktəbdən qaçdı. Yəni, ərköyün böyüdülmüşdü və bunun da təsiri özün göstərir. Tanrıqulu bir iki adamın məsləhətinə görə oğlunu şkolaya qoydu. Əmraslan şkolada çox davam etmədi. Nadin uşaq müəllimləri təngə gətirmişdi. Axırda yoldaşlarının birini yaralamağının üstündə Əmraslanı məktəbdən xaric etdilər. İmamverdi Əmraslanın oxuyub, oxumayıb belə bir tərbiyə qalmasından çox narahat idi və bu barədə qardaşını müqəssir bilirdi. Yəni, onun qardaşını günahkar bilirdi. Əmraslan 16 yaşına çatanda ata-anası dalbadal vəfat etdi. 1-2 ilin ərzində yaramaz oğul atasından qalanların hamısını keyfə qumara qoyub tələf etdi. İmamverdi nə qədər çalışdısa da qardaşı oğlunu pis yoldan qaytara bilmədi və axırda onunla bilmərə əlaqəsini kəsib evinə qoymadı. Nə qədər əlində dövlət var idi, Əmraslan Gülpəriyə yaxın düşmürdü. Elə ki, yoxsullaşdı, Gülpərini almaq fikrinə düşdü. Lakin İmamverdi, nə qədər mən sağam, bu iş baş tutmaz, deyə onun təklifini rədd etdi. Gülpərinin könlü əmsi oğlunda idi, yəni, deməli, Əmraslanda idi. Ona görə də qoşulub qaçmaq istəyirdi. Lakin Əmraslan bu əmrə razı deyildi. Çünki onun fikri Gülpərini almaq deyil, əmsinin dövlətini, yəni, ələ almaq idi. Pis yolu öyrənmiş Əmraslan yavaş-yavaş oğurluğa və yol kəsməyə quruşandı. İndi faytonda əyləşib Gülpəri ilə söhbət edən Əmraslan belə hərifdir. Kənddə bir neçə gün qalmışdılar ki, bir gün Əmraslan onlara gəldi. İmamverdi baba o bir otağa keçdi. Orada nə baş verdiyini Nurəddin bilmədi. Ancaq oradan İmamverdi babanın qışqırığı gəlirdi. Bu ittifaqdan 3 gün keçmiş Gülpəri atasından izinsiz kəbinini kəstirib Əmraslana ərə getdi. Gülpəri gətirdiyi şeylərin yəni hamısını özü ilə bərabər apardı. Nurəddin İmamverdi babanın yanında çox gözəl vaxt keçirirdi və şükür edirdi ki, Gülpəri onu özü ilə aparmadı. Əfsus ki, zavallı Nurəddin üçün bu xoşbəxtlik çox çəkmədi. Gülpəri nədənsə fikrini dəyişdirib Nurəddini öz yanına aparmaq istəyirdi. Lakin İmamverdi baba əsla razı olmurdu. Nəhayət İmamverdi baba istər-istəməz razı oldu və deməli, Nurəddin də Əmraslanın evinə köçdü. Az bir müddətdə, yəni Nurəddin də ara köçdü Əmraslanın evinə. Az bir müddətdə Əmraslan Gülpərinin əlindəki nəqd pulunu alıb qumara kefə tərəf etdi. Bir gün İmamverdi babanın iflic azarından dili tutulmaq xəbəri gəldi. Gülpəri və Əmraslan cəld geyinib getdilər, amma Nurəddini aparmadılar. Gecə Əmraslan ilə Gülpərinin söhbətindən Nurəddin anladı ki, İmamverdi babanın dili tutulubsa da hələ ölüm haləti yoxdur. Bu xəbərdə Nurəddin şad olub öz-özünə dedi, yox, Əmraslan məni öldürsə də səhər sübdən qaçıb babamı yoxlamağa gedəcəyim.
Bu fikirlə Nurəddin yatdı, səhər tezdən geyinib bağçaya girdi ki, gizlicə İmamverdi bağa gələ getsin. Nurəddin qəflətən Əmraslan ilə Gülpərinin səsini eşitdi. Çəld kolun içinə girib gizləndi. Baxın, həmin episodun şəklini göstərim burada. Deməli, Nurəddin yəni kolun içərisinə girir və səsi dinləyir. Əmraslan Gülpəriyə görək nə deyir? Yəni, Əmraslan Gülpəriyə deyirdi. Sənə yenə deyirəm ki, görək ona nə deyir? Aha, sənə yenə deyirəm ki, zəhər verməkdən başqa çarə yoxdur. Yazıq baba, bu zalimlər sənə zəhər vermək istəyirlər. Yox, qoymaram. Nə yaxşı oldu ki, bunların fikrini bildim. Nurəddin bu fikirdəykən Əmraslan başladı. İndi yaxşı fürsətdir. Əlimin dili tutulub, əmimin dili tutulub, xəstəlikdə yatır, Bahar da ki, uzaqdadır, yəni köməkçi Bahar. Kimə nə gərəkdir ki, Nurəddin nə azardan öldü? Və bu sözləri işləndə Nurəddinin rəngi qaçıb, tükləri biz-biz durdu. Yazıq uşaq qorxusundan nəfəsini içinə elə çəkmişdi ki, deyəsən, bir o idi. Yəni, əvvəl elə bildi ki, o İmamverdi babanı zəhərləmək istəyirlər. Sonra bildi ki, sonra məlum oldu ki, özün zəhərləmək istəyirlər Nurəddin. Və Nurəddini göndərəcəyim ki, həyatda quyudan su çəksin. O su çəkdiyi halda daldan itələyib quyuya salacağam. Hamıya deyərik ki, quyudan su çəkdiyi yerdə özü düşüb boğulmuşdu. Hər gah razısansa, de bu axşam əmələ gətirim. Razıyam deyə Gülpəri cavab verdi. Əmraslan və Gülpəri getdilər. Birazdan sonra Nurəddin kolluqdan çıxdı. O yan bu yana baxıb qorxa-qorxa yola düşdü. İndi daha mən İmamverdi babanın yanına niyə gedim? O özü ölüm hayində ikən məni bu zalımların əlindən necə xilas eləyə bilər? Yox, yox, qaçıb özümü bahara çatdırmaqdan başqa bir çarə yoxdur. Bunu deyib Nurəddin sürətlə meşəyə tərəf üz qoydu. Ancaq yola azıb meşədən çıxa bilmədi. Gün batan zaman bir şaxlı budaqlı ağac tapıb üstünə çıxdı ki, gecə orada yatsın. Nurəddin əvvəl gözlərini açanda harada olduğunu bilmədi. Sonra huşu özünə gəlib ağacda yatdığı yadına düşdü. Daha sonra demək nə baş verir? Qarğaların səsinə yol ilə gedən bir qoca dilənçi oraya gəldi. Nurəddin bunu görüb ağacdan düşmək istəmədi. Yolçu dedi, ağacdan düş oğlum, mən səni evinizə apararam. Nurəddin bu təklifdən qorxub, titrəyə-titrəyə belə cavab verdi. Mənim evim yoxdur, əmi, mən atası da anasız bir yetiməm. Dilənçi dağarcığından bir qədər quru çörək və soğan çıxarıb Nurəddinə verdi. Nurəddin alıb şirin-şirin yeməyə başladı. Aclığını bir qədər dəf edəndən sonra Nurəddin bəlalı başına gələn hadisələri dilənçiyə nağıl etdi. Əmi, məni evimizə çatdırsam, Bahar sənə hər nə istəsən verər deyə Nurəddin dilənçiyə yalvardı. Qorxma oğlum, səni aparıb evinizə verərəm. Sizin şəhər buradan xeyli uzaqdır. 12 gündən sonra yolçular gəlib böyük şəhərə çatdılar. Cənnətəli obrazı, bunu qeyd edirsiniz, Cənnətəli. Cənnətəli. Deməli, Cənnətəli xəstə olduğuna görə Nurəddini dilənməyə göndərdi. Nurəddin indiyə kimi heç vaxt əl açıb dilənməmişdi. Bir-iki küçə dolandısa da həya edib bir kəsə əl uzada bilmədi. Küçələrdən birini keçərkən ayağa büdrəyib yıxıldı. Bu halda bir fayton iti gəlirdi. Faytonçu atları saxlaya bilməyib Nurəddini vurdu. Bunu görəcək adamlar qışqırıb yürüşdülər, Nurəddini götürdülər və rəhimin faytonuna qoydular. Deməli, adamlar Nurəddini götürüb ara qoydular Rəhimin faytonuna. Və o da minib dedi. Tez sür evə Rəhim şəhərin məşhur cərrahını çağırdı. Həkim Nurəddinin yaralarının yerlərini yuyub sarıdı və dedi. Qorxulu yarası yoxdur, 5-10 günə sağalıb durar. Uşağı soyundurub yumağa məşğul oldular. Rəhimə qeyd edirsiniz. Nurəddinin boynundan parçaya tikilmiş bir dua çıxartdı. Bu duanın parçası həm çirkli və həm də köhnə olduğundan bunu təzə parçaya tikmək məqsədi ilə cırdı. İçindən bir balaca kitab çıxdı. Kişi, gör bu nədir deyə Rəhimə kitabı Rəhimə uzatdı. Rəhim ona baxıb dedi, şükür olsun, axırda tapdım. Sonra özünü uşağı tutub dedi, sənin adın Nurəddindirmi, oğlum? Bəli, deyə Nurəddin zəif səslə cavab verdi. Bunu eşidən Rəhimə soruşdu. Kişi, sən bunun adını hardan bildin? Rəhimə, bu uşaq axtardığımız Hacı Nəsirin oğlu Nurəddindir. Bu əlimdəki də sənin ağıl etdiyim Gülüstandır. Nurəddin sağalıb ayağa durmuşdu. Rəhim və Rəhimə Nurəddindən bu dilənçilik halına düşməyinin səbəbini ancaq indi soruşdular. Nurəddin başına gələni nağıl etməyə başladı. O nağıl etdikcə Rəhimdil qocalar ah çəkdi.
çəkirdilər. Nurəddin nağılı tamam edib, Rəhimdən təvəqqə elədi ki, onu evlərinə, Baharın yanına göndərsin. Yəni, bunu xahiş elədi. Rəhim Nurəddinin kitabını əlinə götürüb dedi. Oğlum, bu kitabın əhvalatını bilirsənmi? Bəli, atam söyləyibdi, deyə Nurəddin cavab verdi. Oğlum, o Rəhim mənəm. Bahar səni mühafizə edə bilməz. İndi sən razı olsan, Bahara da yazaram, gələr. Nurəddin bu təklifi qəbul etdi, Rəhim Nurəddini edadi, yəni orta məktəbinə qoydu. Bir dəfə dərsdən qayıdarkən Nurəddin küçədə Cənnətəlini gördü. Cənnətəli kim idi, onu diləndirən. Çox sevindi, onunla görüşdü. Baba, sən mənə yaxşılıq etdin, indi də mən sənə yaxşılıq edəcəyəm. Nurəddin Rəhim və Rəhimə ilə çay içdiyi zaman, yəni, belə deyim də, çay içdiyi zaman bu vaxtı, yəni nə baş verdi? Bahar qapıdan içəri girdi və Nurəddinə təəccüblə və çaşmış bir halda baxıb dayandı. Nurəddin cəld qalxıb dedi, Bahar, məni tanımırsanmı? Bu sözü deyib, özünü onun üstünə atdı. Bahar ancaq indi ayılıb dedi, vay, Nurəddin sağ imiş. Vay, Nurəddin sağ imiş. Bunu deyib Nurəddini bərk qucaqladı. Bahar biraz rahat olandan sonra dedi, Nurəddin, bilirsənmi ki, səni hamı, hətta divan da ölmüş bilir. Bir də gördüm ki, Əmraslanla Gülpəri budur, gəldilər, evin yerdə qalan şeylərini yığışdırıb kəndə göndərdilər və mənə də dedilər, Bahar, indi sən bizə lazım deyilsən. Bu nağıl etdiyimiz zamandan 10 il keçdi. Rəhimin evində böyük qonaqlıq tədarükü görülürdü. Bu qonaqlıq Nurəddinin edadi məktəbini qurtarması münasibəti ilə yoldaşlarına verdiyi ziyafət idi. Axşama 2 saat qalmış qonaqlar dağılmağa başladılar. Nurəddin də özünü bir qədər havaya vermək üçün şəhər bağına gəzməyə getdi. Axşam vaxtı külfət hamısı çay süfrəsində hazır olan vaxt Nurəddin içəri girib dedi. Ata, sizə bir qonaq gətirmişəm, təvəqqə edirəm, qəbul edəsiniz. Edərəm oğlum, de içəri gəlsin. Nurəddin çıxıb bir dilənçi arvadın əlinə tutub içəriyə saldı və dedi, Ana, bilirsənmi bu dilənçi arvad kimdir? Gülpəridir, deyə Bahar qışqırdı. Bəli, Bahar, Gülpəridir. Nurəddin Gülpəriyə tərəf döndü və dedi, Gülpəri, indiyə kimi mənə etdiyin zülüm və cəfanın əvəzində mən sənin bütün təqsirindən, günahından keçib bağışlayaram. Bunu eşitcək Gülpəri ağlaya-ağlaya Nurəddinin ayağına yıxıldı. Nurəddin Gülpərini qaldırıb oturtdu. Gülpəri başladı. Doğrudur, sənin dövlətinə sahib olmaq istəyirdim, ancaq ölümünü istəmirdim. Məni yoldan çıxardan o şeytan Əmraslan oldu, sonra səni ölmüş bilib malına sahib oldu. 1-2 ilin ərzində Əmraslan pulları qumarda uduzub qurtardı. Sonra əvvəl şəhərdəki və ondan sonra kənddəki evləri satıb tələf etdi. Hər şey əldən çıxandan sonra Əmraslan məni qovub, özü də qaçaq dəstəsinə qoşuldu. Bir neçə müddət quldurluq edəndən sonra divan tərəfindən tutulub asıldı. Bu da Əmraslanın yaşadığı həyat tərzinin ona yaşatdığı bir tale. Bax, belə deyərdim. İndi o gündən küçələrə düşüb dilənçilik edirəm. Gördüyümüz kimi etdiyi pisliyin qarşısına çıxması. Gülpəri başını aşağı salıb yenə ağlamağa başladı. Rəhim dedi, oğlum, indi rahat ola bilərəm. Çünki sənə verdiyim tərbiyənin meyvəsini bugün gördüm. Mən səni oğulluğa götürməklə böyük bir hünər etmədim. Çünki mən ancaq yaxşılığa yaxşılıq etdim. Bu, hər kişinin işidir. Amma sən yamanlığa yaxşılıq etdin. Bu isə ancaq sənin kimi ər kişinin işidir. Bunu deyən Rəhim Nurəddini qucaqlayıb öpdü. Yəni, mən səni götürdüm, oğulluğa götürməklə böyük bir hünər etmədim. Çünki mən ancaq yaxşılığa yaxşılıq elədim. Yəni, yaxşılığın əvəzini verdim. Amma sən isə yamanlığın, yəni yamanlıq edən bir insanın qarşısında yaxşılıq etdin. Yəni, ona yaxşılıq elədin. Çünki görürsünüz, deyir ki, yəni, Gülpəriyə, belə deyim də, pislik eləmir. Yəni, Gülpəriyə hətta yaxşılıq eləyir. Və Rəhim də deyir ki, bu ancaq sənin kimi ər kişinin işidir və bunu deyən Rəhim Nurəddini qucaqlayıb öpür, bununla da əsər bitir. Həqiqətən də çox maraqlı bir hekayədir və bir daha qeyd edirəm, Təhsil Nazirliyinin qiymətləndirmə çərçivəsində olan hekayələrdən də əlbəttə təhlil videosunda mən geniş danışacağım. Amma belə fikrimi söyləyim ki, baxın, əsərdən hansı obrazlar var, adlarını çəkdik, qeyd etdik. Burada
Deməli Nureddin, sonra Nureddin atası kimdir, anası kimdir? Yəni belə deyim də ata obrazı, ana obrazı. Yəni Hacı Nəsir, Həlimə Nureddin ilk arvadı idi. Sonradan Gülpəri ilə evləndi. Gülpəri İmamverdinin qızı idi, amma Gülpəri ilə İmamverdinin xasiyyətində fərqli cəhətlər var idi. Yəni Gülpəri yaxşı qütbü deyil, pis qütbü, pis insanlı, yəni insan xarakterini təmsil edirdi. Bəd xasiyyət idi, belə bir pislik etdi, var dövləti malı hər şeydən üstün tutdu. Amma deməli onun atası İmamverdi, yəni yaxşı insan idi, xeyri təmsil edirdi və hətta bunu Nureddin belə görüb onu çox istəyirdi. Digər obrazlar Əmiraslan, yəni Əmiraslan obrazı da qeyd etdi ki, öz həyatını özü puç etmiş bir obraz. Yəni əslində qeyd olunur ki, onun düzgün tərbiyə almamasının burada rolu var. Yəni bu kimi məqamlardan da danışılır. Bəli, təhlildə bunlardan geniş danışacağam. Belə, ya burada Bahar obrazı diqqətimi çəkdi. Yəni yəqin ki, sizin də diqqətinizi çəkdi. Məsələn, Bahar obrazı bilirik ki, qulluqçu obrazdır, amma Nureddinə görə getmədi. Yəni Nureddinə olan, yəni çox istəməyinə görə, çox istədiyinə görə həmişə yanında oldu. Rəhim, Rəhimə bu obrazları yadda saxlayırsınız, onlarla bağlı epizodları. Sonra Cənnət Əli obrazına qeyd etdik ki, Cənnət Əli məsələn Nurəddini diləndirir və oxuculara belə sual ünvanlanır ki, sizcə o haqlı idi mi? Yəni xəstə övladına görə Nurəddini diləndirməyə. Əlbəttə haqlı deyildi. Yəni bu nə dərəcədə düzgün idi? Təbii ki, düzgün deyildi. Özünün xəstə oğluna görə, yəni başqa birinin, başqa bir uşağın taleyi ilə oynamaq düzgün deyildi təbii ki bu da. Sonra belə bu obrazları qeyd etdiyim obrazların hər biri yadınızda qalsın. Testlərdə fikir verin. Sonra Əmraslan kimin oğlu idi? Tanrıqulunun oğlu idi. Tanrıqulu obrazında qeyd etdik. Tanrıqulu yəni hesab olunur ki, ona düzgün tərbiyə verməyibdi. Ona görə də Əmraslan məhz belə bir yəni tale yaşayır, belə bir yola düşür. Bütün hər şeyi uduzur həyatda. Uduzur, taleyi bu cür gətirir. Taleyin yəni bu cür gəlməsinə səbəb də özü olur. Amma digər tərəfdən də hesab olunur ki, atası, yəni atası ona düzgün tərbiyə vermir. Həddindən artıq hər gün böyüdür. Belə, yəni Nurəddinin Əmraslanla Gülpərinin o gizli söhbətini eşitməsi məqamları, uşaq yaddaşına yazılanlar. Maraqlı bir əsərdir. Olduqca maraqlı əsərdir və həqiqətən də əsərdən çıxan nəticədə, yəni əsas məsələ budur ki, yaxşılığa yaxşılıq hər kişinin işidir, yamanlığa yaxşılıq ər kişinin işidir. Yəni yamanlığa yaxşılığı hər adam eləyə bilmir. Bunun üçün nə qədər böyük ürəyə sahib olmalısan. Belə 27 dəqiqə oldu video. İzləyərsiniz, yəni fikirləriniz maraqlıdır. Təbii ki, bütün Təhsil Nazirliyinin qiymətləndirmə çərçivəsində olan bütün mövzuların, əsərlərin belə video izahını sizə təqdim edəcəm. Və bir daha qeyd edirəm ki, yəni təhlil videoları da ayrı olacaq. Orada bütün o məqamlardan, obrazlardan ayrı-ayrılıqda danışacağam. Diqqətinizə görə təşəkkür edirəm. İmtahanda hər birinizə uğurlar. Dərslərimizə qoşulmaq üçün isə 055 592 3361 WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və videonu bəyəndinizsə maksimum sayda paylaşmağı, kanala abunə olmağı unutmayın. Rəylər bölməsinə də rəylərinizi yaza bilərsiniz. Hələlik görüşəndə də imtahanda hər birinizə uğurlar.